Yallah, gazimizdi, baş tacımızdı. Buyurun. Ben 44 günlüğün Vətən Müharibəsində iştirak elədim, könüllü olaraq Azərbaycan ordusunun xidmətində oldum. Və bugünkü gündə dövlətin nazirlərinin biganə yanaşmaları ilə bağlı olaraq dəfələrcə yəni mən dövlətə müraciət elədim. Yəni bugünkü gündə mənim 13 tane sistemim vurulmalıdır. Həmin sistemlər alınmasında yəni dövlət biganə yanaşdı. Hal-hazırda mən el arasında çıxa bilmirəm. Yəni qolumda olan bu ləkələrlə bağlı yanıq izləridir. Yəni vətənim uğrunda gedib. Amma bu şərəfsiz nazirlər şərəfsiz həkimlərin ucbatınla. Mən bugünkü gündə el arasına yəni normal vəziyyətə çıxa bilmirəm. Nəyə görə? Məmurlar həqiqətən öz başınalıq eləyiblər. 44 gün ərzində bütün Qarabağı alan hərbiçilər mejonla yəni yığışıb bir gün vaxt edib, təyin edib, vaxt təyin edib yəni bu nazirləri devirə bilmirmi? Mən buradan bütün burada olan qaziləri, hərbiçiləri, veteranları dəvət edirəm. Bir gün vaxt etmək, bu nazirliyi tamamilə çəkirtməyə tövsiyə edirəm. Yəni bunlar Azərbaycanın qənimləridir, düşmənləridir. Gedirsən həkimin yanına, adamla Rusçan danışır. Çünki bu insanın qanında Azərbaycan qanı yoxdur. Bu insanlar şərəfsiz insanlardır. Bu insanlar erməni insanlardır. Değerli Mədən Hanım, trollar çoxdur deyə 11 gün abunə olanlar mesaj yaza bilər. 11 gün abunə olanlar. Ona görə deyirəm, hər zaman abunə olun. Buyurun bəy, bu adi bir az sözlərdir. Bir az daha necə? Azərbaycan xalqını çağırıram. Azərbaycan vətəndaşını çağırıram. Gəlin birlik yer alalım. Bir olalım. Və bu hakimiyyəti devirək. 44 günə biz zilli həsrətli soğuduq insanlar. Ama hakimiyyəti devirək deyəndə bir az sizin təhlükə olar da. Bak, bunu deyirsiniz, mən istəmirəm. Özü de... Mən heç gün mən qorxmuram. Bir dənə quru canımdır, mən intihara hazırlaşıram. Mən heç bir dövlət orqanından... Siz yəni intihara hazırlaşırsınız da belə deyə, o vəziyyətə gətiriblər sizi. Onda görürsünüz, canlı efirdə de görürsünüz ki, Azərbaycan qazisi intihar elədi. Şəxsən mən dəfələrlə nazirliyə belə müraciət eləmişəm, bugün də müraciət eləmişəm. Və bugünləri baş tip idarəsindən belə zəng olur mənə və mən demişəm ki, kişi kimi, bir Azərbaycan əskəri kimi, qeyrəti olan insan çıxsın bir dənə silah sıxsın mənə. Kişi kimi öldürsün mənə. Ya ki, mən səndən bir şey xahiş eləyim mi? Başa düşdüm. Bir şey xahiş eləyim mi? Xalq gördüsün. Mən sənə xahiş eləyəm ki, bu payını yazdı da, yaz, yay girir, yaz qaldı. Bir neçə gündən sonra yay girir, bir neçə həftədən sonra. Mən sənə xahiş eləyəm, yayı buraxaq, payızda sizi sevindirəcəm, ya sentyabrda, bəlkə də bu yay sevindirdim, bilmem. Ən gecə, yəni bu il sevindirəcəm sizi, bu il intihar zəb eləməyin. İntihar eləməyin, Erdoğanı da göməcəyik bu il, bu il İlhamı da göməcəyik, mən bilirəm nə deyirəm. Ona görə bu il intihardan vazgeçin, əzizim vətənlərim. Erdoğan tez olsaydı, müəyyən şeylər tez olsaydı, mən indi burada çox şeylər deyəcəm sizə. Yəni ona görə, məsləhətim odur ki, bəy, məni dinləyirsinizsə, bu il heç kim intihar düşünməsin. Bu il ölkədən çıxmağı heç kim düşünməsin. Onsa çıxmaq mümkündür. Buyur. Bilirsən, mənim yaşayış şəraitimə bax. Mən baba bu şəraitdir. Baba bu şəraitdə yaşayırım. Orada orada yatırsın elə mi çöldə siz elə çöl kimi yer? Bəli. Yəni mən bugünkü gündə yəni 11 manat yəni yol haqqı. Mən onu tapıb mən həkimə gedə bilmirəm. Nəyə görə? Komissiyaya gedə bilmirəm. Yoxlanışa gedə bilmirəm. Bu dövlət mənə 80 manat pul ayırıb. Həmin 80 manatı yəni əlilliyimi vermir. 80 manat pul ayırıb. Onda mənim gecikmiş kreditimə çıxır. Tüpürüm belə bir dövlətə. Tüpürüm belə bir hakimiyyətə. Bu vətəni qaytar. Sən Qarabağı almışsan, sən ərəblərə satmışsan. Ne Qarabağı? Qarabağı ərəblərdə qoyub almışsan. Ne ərəblər gəlsin orada ov eləsinlər. Milyardlar yatırsınlar, gəlsinlər ov eləsinlər. Bu onun içindir. 3000 nəfəri şəhid verdin. Ne sən? Ya siz hansı rayonlansı bəy? İmşi rayon. Gel belə danışa da. Mən belə başa düşəyim. İntihardansa türmə yaxşıdır yenə. İntihardansa türmə yaxşıdır. Evet. Gəlin belə eləyək də sizi hər gün olmasa da iki günün biri qoşacağım, iki günün biri qoşacağım. Efirə həm dərdinizi deyin, həm də rayonun dərdini deyin. Rast sizin probleminizi həll eləmir, siz də problem yaradın olaraq. Və salam. Mən icra başçısını qəbuluna getirdim. İcra başçısı mənə deyirsən ki, olmayasan. Mən də cavab olaraq dedim ki, şu olan yeri şu olmayan gələr də. Siz onda belə rayonda nə
bez predeli, ne ciş miş, ne varsa hamsını telefonla seçin. Həm sizə rastçı hərəkəti sizi belə incidirlərsə, baxmırlarsa, siz də altın üstünə çevirin rayonun. Hər iki gündən də bir çıxın efirə qısaca bir dənə nöqtəyə zərbələr indirin və əsələ. Uzaq başına qayracaqlar, intihardansa türmə yaxşıdır. Biz də gəlib sizin hamınızı türmədən çıxartacaq. Biz bilirik ki, türmədə yatanların 95% günahsızdır ya da bu hakimiyyətin yaratmamazlığına görə yatırlar orada. Aydındır bəy, oldu. Bunlara problem yaradın. Ged neyse ya icra başına işçilerin maşını çek, bu maşında ne gezir? Ne bileyim toyunu çek, ne bileyim evini çek, villasını çek, bütün memurların her yeri dağı tökünün orada. Başka çare yok. Oldu mu? Tamam. Devam.